tədbirlərin iştirak oturmuşdu orada. Təhlükəsizlik Şurasında orada. Və o vaxt dedilər ki, güya o vacib bir rol oynayan bir şəxsdir, müşavirdir, nazirin müşaviridir, belə-belə şey. Mən isə o vaxt biz danışandım ki, yox, bu prosesdir. Bu de facto monarxiya, indi formal olaraq prezident qalacaq, amma de facto gələcək ölkə rəhbər kimi indi o tək iştirak etmir. Bu, o cümlədən PR-dir. Ki, ahali görsün ki, baxın, bax, gələcək Azərbaycan prezidenti bu olacaq. Bu, elə belə oturmur. Nedir ki, vaxtı ilə Heydər Əliyev də, sanki ki, İlham Əliyev göndərmişsin Sokara, Aznevdə, orada vəzifədə iştirak çalışırdı, ya da onu da çıxardırdı hansı bir rəsmi görüşdə. Ya bu, elə belə deyil. Belə tipli işlər bu gələcək naminə. Ki, gələcəkdə, ya ahali də görsün ki, bax, bu gələcək ölkənin rəhbəri bu olacaq. Sözsüz ki, İlham Əliyevə yaxın olan digər ölkələrin rəhbərləri, ilk növbədə əlbəttə Ərdoğan, bunu da gözəl bilirlər və razıdırlar. Axı, unutmamalıyıq ki, İlham Əliyev hakimiyyətə 2003-cü ildə elə bilə gəlmə baba. O vaxt Türkiyə əsas rol oynayır. Yadızdadır o, Heydarın dövrü 2003-cü ildə. Türkiyə əsas rol oynayır. Bugün də rol oynayır. Yəni, bu faktiki olaraq o de facto monarxiya ilə bağlı prosesin davamıdır. Dünən müşavirədə iştirak edib, sonra haradasa ayrı bir tədbirdə, bugün COP29, birisi gün daha haradasa, tabi ki, hansı bir xarici qonaq gələndə yenə də biz onu görəcəyik. Bu prosesdir. Yavaş-yavaş ahali öyrəşməlidir ki, bəs, bax, İlham Əliyevdən sonra Heydər, balaca Heydər olacaq Azərbaycanın yeni prezidenti. Ahali bilməlidir, hazır olmalıdır indidən. Bu PR-dir. Zəmin hazırlanması. Arif bəy, eyni zamanda axı Əkrəm İmamoğlu da Bakıya gəldi. Biz bilirik ki, bundan əvvəl İmamoğlu buraxılmırdı Bakıya. Və bu dəfə isə belə də həm gəldi, həm oğlu Öndərin dırnaq arasında məzarını da ziyarət etdi. Yəni, bu razılıq sizcə necə əldə olunub? Yəni, həm İnaşım, İvaşım, həm Ərdoğana işləmək, həm CHP-yə, CHP sabahları gələ bilər, prezident ola bilər, həmin günəmə hazırlaşmaq. Hər halda unutmayaq ki, elə İmamoğlu CHP-çilərə qarşı necə ciddi bir müdaxilə oldu son Cümhurbaşqanı seçkilərində, Türkiyə seçkilərində hakimiyyət tərəfindən. Bu nə sizin münasibətiniz? Bax, bu bayaqdan danışdığımız söhbətdə necə uzlaşır? Birisi Ərdoğan çıxır gedir. Artıq bu aydın da özü də elan etdi ki, 20-ci ildə sonra daha o qalmayacaq siyasi arena. Amma avtoritetlər hamısı belə deyirlər də. Lukaşenko da deyirdi ki, mən gedirəm. Axırıncı həftə olanda dedi ki, mən qalıram. Ərdoğan neçə dəfə deyib, mən iştirak eləməyəcəm. Yox, iş ondadır ki, Türkiyədir. Türkiyə seçkiləri fikir verin. Orada axı 75-90% zadı yoxdur axı. Orada demokratiya var. Bunu hamı başa düşür və müxalifət güclənir. Tutaq ki, sonuncu o bələdiyyə seçkiləri axı Ərdoğan uduzu. O da başa düşür ki, artıq onun vaxtı bitdi. Onu, hə, bu hələ vaxt var, nəsə desin, nəsə etsin, amma daha onun vaxtı bitdi. O gedəcək. O 100%. Və müxalifət güclənib. Bu mənada üstəlik son vaxtlar belə bir Türkiyədən, bax, Türkiyənin bir çox nüfuzlu ekspertlərə danışanda başa düşürsən ki, indi bəs biz bəzən hesab edirik ki, Ərdoğan və İlham çox mehribandır, halbuki çoxlar deyir ki, yox, son vaxtlar onların arasında münasibətlər, deməli, onların münasibətlərdə bəzi nəsə soyuluq var. Yəni, onlar biraz o qədər mehriban deyirlər əslində. Biz hətta o Türkiyənin Ermənistanla bağlı münasibətlərdə biz görmüşük. Ona görə bu bir tərəfdən gələcək naminə. Ki, gələcəkdə İkram oğlu olacaq, ola bilsin ki, rəhbər oldu. Yəni, ən belə nüfuzlu müxalifətin liderlərdən biri oldu da. Bu bir. Digər tərəfdən, əgər Ərdoğan son vaxtlar Ermənistanla bağlı aktiv işlər aparırsa, bu isə İlham Əliyevin xoşuna gəlmir,
O da bunu da əvəz olaraq bunu dedi ki, bax mən də bununla görüşürəm. Bu sənin əsaslara gibi. Yəni bu da var ki, biz formal olaraq nəyə fikir veririk? Tutalım ki, Erdoğan Balaca Heydara bunu dedi. O ayrı bir məsələdir. Əslində isə biz fikir verməliyik ki, son vaxtlar Erdoğan'la Aliyev arasında görünür nəsə bir problemli yer. Bu da var. Çünkü biz görürük ki, Türkiye daha çok aktif rol oynuyor. Amerika'dan daha Ben yakın olduğu, Ermenistan'la yakınlık var. Ve Azerbaycan ise Rusya yakındır. Amerika'dan uzaklaşır. ben Vaktiyle Türkiye vasıtacılık bir rol oynuyordu. Problemler olanda elbette. İndi ise biz görürük ki, Türkiye bu rol oynamır. İlk növbədə Amerika'dan. Türkiye əksinə, Amerika'dan çok güzel, son vaxtlar münasibətler çok yaxşıdır. Vaktiyle münasibətler yaxşı değildi Türkiye'nin. Ama indi son vaxtlar yaxşıdır. Her şey yaxşıdır. Birçok meseleleri Erdoğan həll etdi. Ve Fidan misal için çok aktif son vaxtlar. Azerbaycan ise əksinə, Amerika'nın düşmənçilik mövqeyine yanaşır. Ve bütün Trump'la bağlı umidler doğrusu mən hesab etmirəm ki bu umidler real deməli baza əsasında qoyulub. Real değil əslində. O köhnə illüziyalar əsasında qoyulub. Ki Trump Putin'a yaxındır, Putin'in dostudur. Halbuki hələ belə deyil əslində. Güzel cevaptı. Teşekkür ederim. Yani faktiki olarak değnek ve köke siyaseti. Yani Aliyev özünde farkındadır ki Ankara ile münasibetlerde olan gerginlik ve yeri gelmişken bu yakınlarda Erdoğan Ekrem İmamoğlu ve CHP liderine mahkemeye de verir. Bilirsiniz de onu. Səhv etmemişse 1 milyon yana kadarsa kompensasiya istiyor. Yani bu da faktiki olarak əzələ nümayişidir ki bak ben görsəm sənin həbsxanada görmək istədiyin rəqibini də Bakıya dəvət edirəm ki yumşaltmağa getirmek. Vaxt vardı vaxtıyla Bakı'da o Gülençi adıyla çoxları Bəli. Türkler arkadaşlar həbs edildiler. Bəli. Xırda meselelere fikir verirler. Aynısı bağladılar vaxtıyla. Türkiye'ye göre vaxtıyla. Her şey edirlər. İndi isə sən Türkiye'den müxalifətin liderini dəvət edirsən. O müxalifətin liderinin ki ona qarşı cəmi bir neçə ay əvvəl çirkin kampaniya aparırdın. Təyyarələrlə cəmaatı göndərdin Türkiyəyə gedin CHP-nin nəbadə qalib gəlməsinə imkan verməyin. İndi isə onu çağırırsan. Yəni həqiqətən çox çirkin bir oyun gedir. Dediyimiz ki bu bir daha sübut edir ki Bakı ilə Ankara arasında ciddi gərginlik var. Yəni qucaqlaşma, öpüşmək bu cəmaatı rəyini çaşdırmaq üçündür. Əslində isə həqiqətən də bu mövqe fərqləri var. Yeri gəlmişkən biz Paşinyan axı deyəsən heç o da gəlmədi, heç belə Məcbur sürtdə gəlmədim. olmadı və eyni zamanda İlham Əliyev Telegram göndərib Trump'a doğru birinci, elə deyirlər ki birinci göndərib. Mən bilmirəm onlar onun birinci olmağını necə təmin ediblər. Amma Paşinyanın Trump'la telefon danışığı olub, söhbəti olub, təbrik edib. Ümumiyyətlə Trump'ın komandasında belə deyək də Erməni pərəstlərin peyda olması nə dərəcədə ciddidir və nə vəd edir? Bir tərəfdən bilirsiniz Amerika'da vəziyyət biraz fərqlidir və əgər insan hansı bir vəzifə təyin etməkdən öncəki dövrdə nəsə deyir, tam ki Azərbaycan xeyrinə, yaxud Ermənistanın xeyrinə, yaxud digər məsələ. Amma bu o deməkdir ki, vəzifə təyin edəndən sonra o bunu mütləq davam edəcək. Bu bir tərəfdən. Digər tərəfdən bu göstərir ki, bilirsiniz, hətta seçki qabı dövründə Trump əlbəttə ki Erməni icmasına, diasporana fikir verirdi, çıxış edirdi. Ümumiyyətlə, Trump dəfələrlə çıxış edirdi ki, bəs var İslam dünyası, var Hristiyan dünyası. O Hristiyanlıqla bağlı onun çıxışları var və onun komanda üzvləri orada da bu dini məsələlərə bax bu mövqedən də yanaşırlar. Var Hristiyan dünyası,
Hristiyan sivilizasiyası var, İslam. İslamla bağlı problemler var. Ha, var bəzi İslam ölkələr normal ölkələrdir, amma bu demək deyil ki, yəni mən doğrusu hələ ki Yox, belədir də, dünya xristianlarının problemlərini həll etmək lazımdır. eyni şey. Xristianların təqibinə son qoymaq lazımdır. Yəni Xristianların, bəli. bu belə tipli çıxışlar başa düşmək olar ki, misal üçün bəzən bunu elə belə deyirlər ki, seçkidə çox seçən deyə bilərsən. Ama sen, ben bakarım bak, kimi sen davet edirsen gelecek o administrasyon şey vazifelerle. Bu bir taraftan, diğer taraftan ben inanmıyorum ki Trump'ı dövre tutam ki orada insan haklarına bağlı büyük bir maraq olsun, ama bu Amerika'da. Amerika'da çok şey biraz ayrıcıdır. Kongres de var, Senat da var. Hele ki ben hesap ederim ki bilirsiniz Azerbaycan'ın hayrına neyse bir konkret bir faktör ben hele görmüyorum. Hele ki her şey gösterir ki gelen yıl Azerbaycan problemlerle, Azerbaycan resmileri onlardan sohbet gelir, problemlerle yüzleşecekler. Mutlak neyse olacak. Mutlak olacak. Çünkü Trump biraz o ayrıca, neyse ki tam ki Rusya'da sevinirdiler ki biraz Trump gelen de her şey ela oldu, ama biz gördük ki Trump'ın dövden o kadar en çok problemler Putin'in ve Trump'ın dövründe olup. Zerbeler de Suriye'de Trump verdi. Onun emri esasında 300'e yakın Wagner'çi öldürülüp mes o Trump'ın dövründeydi. Ona göre bakak da, çünkü hele ki ben inanmıyorum ki misal için Ermenistan'ın problemleri olsun Trump'ın dövründe. Yox, Yani Ermənistanda açığı heç, bəli, heç o qədər də bir eyfariya da yoxdur. Çünki onlar hər halda 4 illik Trump dönəmini yaşayıblar. Elə 44 günlük müharibədə Trump'ın dönəmində olub. bir de Və tarafta bizim nə vəziyyət gözlə. ölkədə, nə də diasporda, belə deyək, bir eyfariya yaşanmır. Efari yoxu da, ama bilirlər ki büyük de problemler de olacak. Bak bir şey var. Biri var, sen efariye yoxdur sende. Diğer tarafta, axı indi o vaxt, 20, axı o vaxt ilk defa olarak açan Trump prezident oldu. Rusya'nın rolü büyük. Rusya'dan sen hesaplaşırdın. Şimdi Rusya zayıflaşır. Tam gözlüyor. Trump prezident olandan sonra onun Rusya'nın Putin'e münasebetleri nece olacak? Ve çoku başa düşürler ki Trump şimdi daha sert mövqeden demeli danışıklar yapacak Putin'den. Artık bu var ki konkret deyilip ki bəs döyüşte dayandırılmalıdır. En yaxşı variant ben demeli prezident yanvar ayına kim kurtarmalıdır. Uzağı hamı gözləyir ki, o mütləq sərt mövqedən yanaşacaq. Yəni bu gün Rusiya 16-cı, 20-ci illərdə Rusiya deyil. O vaxt Rusiya daha güclüydü, nəinki indi. Bax bu faktor da rol oynayacaq mütləq. Bu da var. Yəni Trump'ın iki məsələyə, beynəlxalq məsələyə xüsusi marağı var. Biz bunu John Bolton'un kitabında da oxumuşduq. Trump'ın kimin neçənci ildə çıxmış? 2020-ci ildəki çıxan kitabında. Və orada İrana olan həvəsi, özü şəxsən maraqlanırdı. Və eyni zamanda Çinə, yəni əslində bu dəfə də o elan edib ki, əsas qüvvəsini buna verəcək, Çindən gələn malların üzərinə vergi qoyulması, az qala 60% vergidən gedir, rüsumdan söhbət gedir, 20-25% rüsum. Yəni bu baxımdan bu bizi, belə deyək, Azərbaycanda təsirləndirə bilər, həm İran vasitəsilə əgər nələrsə olacaqsa, çünki İran bizim qonşumuzdur, həm də Çin vasitəsilə, çünki yenə də Çin, Orta Dəhliz, Rusiya, bax bu iki məsələdə bizə yan təsirləri yan keçməyə bilər. Mən yeri gəlmişkən Orta Dəhliz və Rusiyadan danışmışkən, bugünlər Abxaziyada baş verənlər, siz necə değerlendirirdiniz? Sizin için bunlar ne derecede tecrübeli oldu? Abxaziya'da olan kanunun değiştirilmesine olan bu cür güclü itiraz, parlamentin ele geçirilmesi yaxud ele geçirmeye cəhd ve itirazçılardan polis arasında olan toqquşma ne baş verir Abxaziya'da? Aslında benim için Abhazya'da olan ha, bu hadiseler bilirsin, burada hiçbir sensasyon zaten yoktu. Bu birinci defa değil. Orada hem işe
belə tipli hadisə. Yəni orada hakimiyyət həmişə bu formada təşkilirdi. Həmişə etirazlar. Bu daxili problemlərlə bağlı da Abxazlar bilirsiniz orada tayfa məsələsi olmasa da bizim dilimizdə. Amma regionçuluq bəlkə olsa. Niyə ki, tutalım ki, Tacikistanı götürün. Orada da şimali yaxud canıbı zonada o kim hakimiyyətdə olacaq? Kim? Yəni, hakimiyyətdə olmaq o demək ki, bu ölkənin, bu regionun sərbətləri sənlərindədir. Sənin qohum ağrəbən bu ilə məşğul olacaq. Yəni, bu Abxaziya bu daxil məsələlərlə bağlıdır. Konkret olaraq bu, misal üçün, Rusiya ilə bağlı, yaxud Gürcistan ilə bağlı deyil. Yəni, xarici faktor heç bir rol oynamasındə. Bu daxili. Daxili elitalar arasında toqquşmalar, kim daha hakimiyyətə olacaq? Və salam, mən hesab etmirəm ki, bu hadisələr Abxaziya ilə bağlı nəsə bir ciddi bir presedent deyə yaxud təsir edəcək, tutam ki, Gürcistanla yaxud Rusiya ilə münasibətləri yox. Necə vardı, belə də qalacaq? Ona qədər şəxsən mən böyük bir nə sensasiya bunu gördüm, nə də ki, hesab etmirəm ki, bu hadisələrdən sonra nəsə orada olacaq. Sakitləşiləcək. Yəni, hakimiyyətə yeni qüvvələr, yeni vəzifələrə öz qohum əqrəbət təyin edəcəklər və salam. Rusiyaya qarşı etiraz kimi qəbul etmirsinizmi ki, bu ruslara imkan verəcək ki, Abxaziyada özlərinə əmlak alsınlar, mülk alsınlar, bunları asanlaşdırmış olacaq? Yəni, faktiki Abxaziyanın rusifikasiyasına qarşı. Yox, burada bir şey var. İstəyir, hətta bu məsələdə. Bax, Abxaziya və Cənubi Asiyasiyanın fərqi nədən ibarət? Mən həm orada olmuşam, həm çoxdan görmüşəm. Cənubi Asiyasiyada əslində nə qədər desələr ki, biz deyirik ki, Cənubi Asiyasiya müstəqil bir dövlət olsun, onların öz xarici işlər nazirliyi var, hökuməti var, bu hamısı boş şeydir. Onlar başa düşürlər ki, heç var müstəqil bir dövlət onlarda olmayacaq, maksimum onlar olacaqlar Rusiyanın quberniyası. Tarixdir, bu onların səviyyəsidir. Abxazlar biraz fərqli yanaşırlar bu məsələlərə. Onların xoşlarına gəlmir ki, hətta bunu mən 90-90, mən orada 98-ci ildə olmuşam, sonra 2001-ci ildə olmuşam və hələ o vaxt mən görmüşəm, bilirsiniz, və hələ demirəm 2008-ci ildə sonra, mən hələ o vaxt görmüşəm ki, o Abxazların xoşlarına gəlmir ki, Rusiyadan gələn varlı insanlar o bir çox evləri alırlar, torpaqları alır, mülkləri, yəni onların rolu, yəni Rusiyadan gələn vətəndaşların rolu əlbəttə güclənirdi. Bu, Abxazların xoşlarına gəlmədi. Ümumiyyətlə, Abxazlar həmişə bu mövqədən yanaşdılar. Rusiya əlbəttə bizə kömək etdi, çox sağ ol, amma biz müstəqil bir dövlətik. Biz istəmirik Rusiyanın quberniyası olaq. Biz müstəqilik. Biz daha güclüyük, nəyə tutam ki, Cənubi Asiyasiya. Ona görə orada Rusiya ilə bağlı tez-tez mən şəxsən mən oxuyurdum və eşidirdim etiraz aktları. Amma bu o deməkdir ki, bax, mütləq Rusiya qarşı olacaq. Yox, onlar anlayırlar ki, bu əslində çox bir çətin bir məsələdir, Gürcistan faktoru var. Ona görə narazıçılıq daha çox olacaq, bilirsiniz, bu maliyyə məsələlərlə bağlı. İş ondadır ki, Abxaziya heç nə orada sərbəst zat yoxdur. Mandarin o heç hesab olunmur. Və həm Asiyasiya, həm Abxaziya Rusiya büdcətdən yaxşı pulları alırlar. Necə ki, tutam ki, Çiçenistanı götürün, Şimalı Qafqaz ölkələri. Orada, onlar da xeyli belə yaşamırlar. Onlar da Moskvadan xeyli pullar verilir. Misal üçün, Çiçenistana hər il 160 milyard rubl verilir yalnız Çiçenistana. Abxaziya və Asiyasiya biraz az, amma onlar da yaxşı pullardır. Və həmişə bu anti-Rusiya şolar arxasında bax, bu maliyyə məsələsi var. Mən bu məsələni qaldırıram, hələ belə sonra Moskvadan yaxşı pul alandan sonra hər şey sakitləşir. Bu, Abxaziyadır. Bu, o deməkdir ki, mütləq Rusiyadan deməli uzaqlaşacaq. Yox, onlar başa düşürlər ki, ayrı bir yolu. Sadəcə olaraq, onlar hesab edirlər ki, biz Asiyasiyan deyirik. Bizim vaxtdır, bizim həmişə axı Abxaziya Respublika vardı. Hətta bir də vaxt vardı, onlar müstəqildir. Ayrı bir Abxaziya Sosialist bir Respublika vardı. Sonra onları birləşdiriblər Gürcistanla.
Yani onların yanaşması biraz farklıydı ama onlar Rusya'dan uzaklaşmacıydı. Daha çok pul istediler ve savun. Yeri gelmişken Gürcistan'da Məzahir Pənahov, Gürcistan'ın Məzahir Pənahov'un üstüne qara rəng atıblar. Mərkəzi Seçki Komissiyasının rəhbəri hazırlaşırdı ki, hakim partiyanın qələbəsini, seçkidəki qələbəsini elan etsin və Mixail Saakaşvilinin Vahid Milli Hərəkatının üzvü Georgi Kalandraşvili onun üstüne şənbə günü bax belə bir qara rəng atıb. Heç olmasa kimse atmalıydı da. Necə? Heç olmasa kimse atmalıydı da bu mazar bağlı. Valla bizde hiç o da yoktu ki. Yani ben bakıyorum Heç olmasa COP29'da, kimse. o boyda COP29'da yani necə etirazlar etmək olardı ve olmalıydı da. Yani COP'a da bütün dünyanın İlham Əliyev sen demə oturup hazırlaşırmış, əzbərliymiş ki, mən necə şeir deyəcəm, mən nə hücumlar eləyəcəm COP29-da. Bizim heç vətəndaş cəmiyyətimiz, müxalifətimiz heç nə. Yani oturup böyle de popkorna müşahidə kimi izləyirlər. Bir dənə bilmem siz onu gördünüz mü? Bir dənə etiraz oldu. Görmüşsün de o Bir güzel gənc itlərlə bağlı ki, evet. yəsiz itləri Onu da güllələməyin. tutup o var ya bir de kinoda var ya değil, bu canım şehirde. Lora'da bir tane kişi vardı onu da tutamazlar. Bir Vallahi ha da. tane var çıksa onu tez 5 dakika sonra tutuplar. Yani bu siyasi meselelerle bağlı yok. Yani. Güllələmək özü de biraz belə mübahisəlidir də. Evet. Yani quduzlaşmış itlərə qarşı bütün dünyada onu edirlər də. Sadəcə güllə. Sən quduzlaşmaya qarşı mübarizə aparmalısan. Sən shelter, nə bileyim, sığınacaqlar yaratmalısan ki, itlər quduzlaşmasın və sərə və ilaxır. Bizdə də Türkiyədə də ancaq güllələməyi bacarırlar. Yığırlar hamısını bir topa. Bu dəhşətdir. Əlbəttə dəhşətdir bu çıxış yolu. Amma yani yegane Kestafet gitmiyor. Bu yazır cavan oğlan çıkış etti. Orada aslında ne deyip siyaset siyasin bak da hiç vardı. ne Siyasi ben şuar vardı. Yok ahı. Özde o kadar gonaklar baktı. Yani yine de biz kaydırık bak bu meseleye ki böyle bir tedbirdi. O kadar gonaklar gelip de hiç olmasa yalanlan. Ah bu ne halk cephesi ne hansı bir siyasi parti yahut GDP'nin nümayəndəsi değil ki tam ki İlham Əliyevə karşı. Bu adı bir şeydi. Bak Onu da bırakın. siz həmişə müdafiə edirsiniz ki, Azərbaycanda müxalifət var. Deyirlər ki, Arif Yunus ən böyük dayağıdır Xalq Cəbhəsinin. Deyirsiniz ki, yoxdur, onlar mübarizə aparır. Bəs bu mübarizə aparan müxalifət bir tədbir üçün yazılmadı da. Yəni BMT katibliyinə yazılmaq lazım idi. BMT katibliyi imkan görürsüz necə jurnalistlər içəri girə bildilər. Nəyə görə? Çünki BMT katibliyi onları buraxdı. Yəni bunlar seçkilərdə elədiklərini COP-da da təkrar elədilər də Arif bəy. Onda da gedin oturun evdə boykot. Bu da faktiki olaraq boykotu da. Əgər sən COP29-da heç bir tədbir keçirmirsənsə, keçirməyə cəhd göstərmirsənsə. İş ondadır ki, ben bilirsiniz pragmatik mevkiden yanaşıyorum. Sohbet ondan gitmiyor ki, tuhaf ki, benim sağ olsun Ali Kerim'den yahut Halk Cephesi'nden hoşum gelir. Sohbet ondan gitmiyor. Realık mevkiden yanaşmalıyım. Realık ise budur ki, Azerbaycan'da diktatörde. Azerbaycan'ı hatta Gürcistan'la mukayese etmek lazım değil. Orada muhalefet ona göre güçlüdür ki, orada hakimiyet ayrıca yanaşır. Orada Yoxsa diktatör gəlib can olsa adamın üstünə qara kraska tullu yer, indi onu da həbsə atacaqlar da. Burada isə heç kəsin üstünə kraska rəng tullamağa ehtiyac yoxdur. Azerbaycan'da BMT-nin tədbiri, ne biz burada olsun? elan edirik ki, deadline axırıncı gün, gedin yazılın, gedin yazılın, gedin nəsə, yenə heç nə eləmədilər. Yenə Bana oldu fevral ayında prezident seçkisi, heç nə eləməyin, oturun evdə, qapınızı hayır, da qıfıllayın, biz böyle harici müxalifətik. biz harici onlarsa ikinci Türkmenistan'da da. Hele ki düzdür. Ben böyle deyim ki Azerbaycan bu liberal Türkmenistan sahibi bir ülkedir. Hele biz gidirik o tarafa yakınlaşırız ama hele yakınlaşmadık. Ama vaziyet çetindi. Biraz bazen biz bunu unuturuz ki Azerbaycan'ı diğer ülkelerle Gürcistan, Mehredin, Ermenistan yapsam ki Bulgaristan, Polşa. Yok. Azerbaycan'ı Türkmenistan'la mukayese etmek lazımdı. Diğer ülkelerle, belirli bir ülkelerle. Böyle geçse tam ki götürün Belarusya'yı. Belarusya'da muhalefeti ona da orada Lukashenko hansı bir tedbirler geçirdi.
Çoxlar deyir ki, yaxşı, haradadır müxalifət? Müxalifət ya həbsxanada, ya xaricdə, emiqrasiyada. Yoxdur. Amma bu o demək deyil ki, ölkə daxilində narazıçılıq yoxdur. Nəsə edirlər indiki dövrdə. Biz reallıq o prizmadan yanaşmalıyıq. Axı Azərbaycanda vəziyyət biraz fərqlidir. O bizdə diktaturadır. Bizdə nə oldu? Axırda siyasi faktorla, siyasi proseslərlə bağlı olmayan etirazlar, tutalım ki, feminist qadınların çıxışlarını götürək. Yaxud tutalım ki, bu itlərlə bağlı. Fərq etmir. İcazə verilmir. Azərbaycanda yalnız icazə o deməli hakimiyyətlə bağlı. Tutalım ki, o indi bir dənə Amerikanın o Frank Pelloni gəldi. Əlbəttə buna icazə verilib. Elə isə heç kimə icazə verilmir Azərbaycanda. Sən çıxdın, deməli səni döyəcəklər. Xalq kəsi bir gün zəifdir. Digər tərəfdən bir şey də var. Biz öyrəşmişik ki, mütləq etiraz aksiyaları olmalıdır. Küçələrə çıxıb nəsə döyüşməlidir. Amma indiki dövrdə biz bir şey, çox şey sosial şəbəkələrdə oxu var. İnsanlar oxuyurlar. Bu da var. Nəsə edə heç susmurlar axı. Bu yenə deyim ki, bu o demək deyil ki, mənim xoşuma gəlir cəbhənin hərəkətləri. Yox. Mən biraz özüm ayrı cür Daha aparıram. doğrusu hərəkətsizliyim. Hərəkəti yoxdur da, Mən ayrı. Amma hərəkətsizliyini bir var. müzakirə edirik. Bəli. Biz xaricdə yaşayırıq. Bu da var axı. Yox, mən siz indi Özbek Belarus'u daxilində. dediniz. Özbek Məsələn, daxilində olsaydı hələ aydın deyir ki, necə olar da. Bu da var axı. Biraz bu mənadan yanaşmalıydı. Doğrusu biraz da mən heç gözləyə deyirsiniz. Arif, açığı bu yaxınlarda Belarus'ta müxalifətin çox yaxşı müzakirələri başlayıb ki, boykotla bağlı, boykot lazımdır mı, boykotun hansı forması? Məsələn, sağlam müzakirə gedir də. Mən heç Azərbaycanın müxalifətinə bunu sağlam müzakirə etmək mümkün deyil. Mənə olan hücumlar ona görədir ki, mən nəyə görə başqa versiyaları ümumiyyətlə müzakirə edirəm. Yəni bizdə ancaq boykot, özü də passiv boykot. Yəni hər halda Belarusda bizdən siyasi məhbus çox, orada repressiya bizdən də çox. Orada müxalifət liderləri küçədə gedəndə yox olurlar və 10 illərdən tapılmırlar. Amma yenə də müzakirə edirlər ki, biz nə edək? Bax, yeri gəlmişkən variantlardan biri odur ki, hamı getsin seçkiyə, amma heç kəsə səs verməmək. O birisi deyir ki, hamı getsin seçkiyə, amma bir nəfərə hamı səs versin. Məsəl üçün, heç olmasa bunu müzakirə edir də Belarus. Bizdə axı müzakirə edəni də, belə deyək də, Bizim daşa müxalifətdə də nöqtələr basırlar. var. Mən Daşa razıyam, mən basırlar. nöqtələr var. Çoxdur. Mən hələ sizdə də çox deyə bilərəm. Hələ sizdə də çox deyə bilərəm. Amma digər tərəfdən mən başa düşürəm ki, hələ ona da min şükür. Bu müxalifətə ona da min şükür. Şəxsən mən hesab edirəm ki, hələ bu da olmamalıdır. Əslində mənim üçün qəribədir ki, hələ heç olmasa kimsə nəsə orada danışır Azərbaycanda yaxud çıxış edir. Heç olmasa bu Harda səviyyədə. danışdı? Bu COP29'da harda danışdı? Nə gözləyir ki, küçələrə çıxsın. İnsanlar küçələrə çıxıb nə tutacaqlar. Əlbəttə necə olur? Səudi Ərəbistanda da təşkil eləmişdilər COP'da. Bizdə heç onda olmadı. Yəni heç nə. Yəni biz elə çağırış etdik, tədbirə gedin, yazılın. Siz də orada bir pavilyonun Biraz balaca bir Saudi küncündə gəlin, Ərəbistan'da yığışın. biz Saudi Ərəbistan'da misal üçün COP'la, yəni dinlə bağlı olmasa, din məsələlərinə bağlı olmasa, orada daha demokratik bir vəziyyətdir. Avtoritar rejimdir. Amma orada tayfalara icazə, çox şey icazə verilir əslində. Azərbaycanda heç şeyə, yəni hakimiyyət imkan vermir. Çıxdın, mən çox üzr istəyirəm, məndə də yenə də Bəli. mən getmirəm. Yo, yo, problem. Məndə də problemlər olur. Ona görə başa Yo, problem deyil. düşürəm. Oldu Arif Bey, teşekkür Başka. ederim size. Çok sağ Başka. olasın, minnettarım. Helalik. Ben ise